soydaşlarım, inanın Allaha çox üzgünəm, çox əsəbiyəm, çox gərginəm, sözün əsl mənasında. Vallahi də, billahi də mən bunu gözləyirdim. Vallahi də, billahi də mən bunu gözləyirdim. Hətta sizin yanınızda o Qarabağın şirkətlər bağlanıb texnikalar satılanda, dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, bundan başqa tankerlərə qədər hədiyyə veriləndə, Silkveyin təyyarələri İtaliyaya gedəndə, digər təyyarələr zapçast edilib satılanda, Bakı bus 5 ilin, 3 ilin avtobusları qarajda maketi qalanda, otellər dəyər dəyməzinə satılanda, hətta Sibriz indi belə dəyər dəyməzinə parçalayıb satırlar. Otel üçün tikdikləri yeri belə, otelləri belə Sibriz üçün gəlib qalıb qumar oynasın zad, o otellər belə hamısı satıldı. Satıla da gedir. Və hər dəfə mən dedim ki sizə, İlham Əliyevin sonudur. İlham Əliyevin sonudur, ona görə satır. Qaçacaq İlham Əliyev, qaçacaq İlham Əliyev. Dedim mi, demədim mi? Saqqalım yoxdur, sözüm ötmür. Amma düşüncəli insan, şərəfi ləyaqəti olan insan, qeyrəti namusu olan insan saqqala maqqala baxmır.